Dede Qorqud dedi, şimdi ben bura bir insanı dəvət eləyəcəm. Cəvahir xan, çox xahiş eləyirəm. O gözəl geyimdə gəlin bura, Dede Qorqudun adını çəkdilər. Canım mənim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Xoş gəldiniz. Xoş gəldiniz. Bax, Dede Qorqud dediniz, Dede Qorqud dediniz, gördünüz kimi gətirdim. Xoş gəldiniz, Cəvahir xan. Buyurun, əyləşin. Aydəlina xanım. Buyurun, buyurun, əyləşin. Tamaşaçılar elə bilər ki, biz əvvəldən planlaşdırmışıq. Çox təsadüfən mən Dədə Qorqudun adını çəkdim. Nurhanə xanım da. Abbasqulu müəllim, deməli Cəvahir xanımı mən artıq bir yalan olmasın 25 ilə yaxın var tanıyıram. Mənim çox hörmətli müəlliməm vardı. Allah onun ruhunu şad eləsin. Mailə xanım Muradxanlı. Bizim Azərbaycan jurnalistikasında hamımızın müəllimimiz olub. Xüsusi yeri olan bir insan. Mən ilk dəfə Cəvahir xanımı Mailə xanımın yanında görmüşəm. O vaxtdan Cəvahir xanımı tanıyıram. Cəvahir xanım həm şairə də həm də çox gözəl bədii qiraət ustasıdır. Bax, belə deyəcəm. Cəvahir xanım, xoş gəlmişsiniz. Həm də Dədə Qorqud ruhludur. Dədə Qorqud ruhludur. Cəvahir xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun. Sabahlarımız xeyirli olsun. Bütün dünyamızın, Azərbaycanımızın, Türk dünyamızın sabahları xeyirli, uğurlu olsun. Amin, amin. Cəvahir xanımdan çox gözəl şeirlər dinləyəcək, amma hal-hazırda reklamlarımızın zamanıdır. Nurhanə xanım, üzr istəyirəm. Siz şairəni təqdim elədiniz, amma Dədə Qorqudun nəvəsini təqdim eləmədiniz. Dədə Qorqudun nəvəsini deyəcəm, şairə xanım özü təqdim eləyəcək. Dədə Qorqudun nəvəsi mənim böyük oğlumun qızı, mənim balaca kraliçam, ailəmin balaca kraliçası Aydalina Məmmədzadədir. Maşallah, Allah saxlasın. Yəni, artıq ekranlara tanışdı, Eurovision müsabiqəsində gözəl rəqslərinlə, gözəl şiirlərinlə də Azərbaycanımızı, bütün dünyamızı feyziyab eləmiş gözəl Aydalina Məmmədzadədir. Allah saxlasın. Bax, Dədə Qorqudun nəvəsi belə olmalıdır. Belə olmalıdır. Başqa bir musiqi dinləyək mi? Bir şeir de isteyeceğim Cevahir Hanım'la. İnşallah. Buyurun zahmet olmasa. Gələrsən bəlkə gəlişin, gedişin gümandır gülüm. Şux gəlməyib heç ruhi zəminə.
olmaz belə qamət belə gərdən beləsinə ay balam. Olmaz belə qamət belə gərdən beləsinə güya ki mələk rövzə-i rizvanə düşübdür. Mən aşiq idim, şövqü onun var idi məndən. Öz aşiqinin gərdənini saldı çəməndən. Ağ üzdə qara, xaşimi xanlar görəndən. Ağ üzdə qara, xaşimi xanlar görəndən. Sərrafı gözüm Ləli bədəxşanə düşündən yəbər aman ya. Keçdin sən yanımdan o illər kimi. Həsrətin qəlbimdə söz oldu qaldı. Keçdin sən yanımdan fəsillər kimi. Ümidim alışdı, söz oldu qaldı. Məhribanım bağı eşkən ey müəttər su sənin. Qoyma öpsün gizlikdən hər gülbülü bədxu səni. Mən səni bir rəhm edilsə yadınam gəl qoynuma. Gəl öpün, gəl oxşayın ey nazənin ahu səni. Deyərəm yollardan qopar, al məni. Qaldı gözlərimdə son qismətimdə. Deyərəm bir hərdən, yada sal məni. Mən sənin bir rəhbinin səyyadınam, gəl qoynuma. Mən sənin bir rəhmi dil səyyadınam, gəl qoynuma. Gəl öpüyüm, gəl oxşayım, ey nazənin ahu səni. Toplasan gey su üzərin tarını çıxsan çölə. Toplasan gey su üzərin tarını çıxsan çölə. Əl çəkər aydan fələk, yalnız sanar məhrul sənin. Müşfiqa iqlimi sövdadan ziyanım yox fəqət. Tiri müjganı ilə yıxdı bir kəmal məbrul səni. Ey dələk, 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 ay əmadan yadəbədi. Cevahirəm, yollar üzdü könlümü, açılmamış qollar üzdü könlümü, təkləndiyim illər üzdü könlümü, yalana, yamana qaldıma dünya, bir quru gümana qaldıma dünya, bir quru gümana qaldıma dünya. Bir məni telim daramay, qoy könül aramı, hey! Qara telim daramı, yox
dur könül arana. Sen ki tedbi değildin, ne için açtın yaramı durma. Sen haralısan sorma, ben buralarda durma. Gidelisen esnan yarım, gelsin en üstte durma. Gidelisen esnan yarım, gelsin en üstte durma. Kestimi yiyen yok, vallahi derdini bilen yok. Karpuzu kestimi yiyen yok, vallahi derdini bilen yok. Yarım benle barışıp gözün aydın diyen yok uğruna. Sen haralıysan sorma, hemen buralarda durma. Üste durma, gidelim sen yarım, gelsin en üste durma. Yaralı durma, yaralı, hey durmama. Teşekkür Üstad Hanende, bir Mehmet, bir Cavadır, teşekkür ederim.